Əziz qazimiz, dəyərli bir qardaşımız, sizi Xırdalan Şəhriyyə Dinörmən Tam Orta Məktəbinin şagirdləri adından salamlarım. Bu video vasitəsilə sizə sevgilərimizi yollayırıq. Zəfər üçün sizə minnətdar. Torpaqlarımızı işğaldan azad etdiyiniz üçün çox sağ olun. Allahdan sizə şəfa diləyirik. İnşallah ki, tez bir zamanda sağlamlığınıza qovuşarsınız. Əziz məktəblər, bu gün sizə qazımız xüsusi təyinatlı qüvvələri məsubu Fizir Əliyev Qismət məsub olduğundan danışacaq. İqidlərinizi tanımaq ve tanımaq hər birinizə borcudur. Əliyev Qismət məsub olduğu xüsusi təyinatlı qüvvələri məsubu Fiziridir. O, 8 May 1998-ci ildə Yardımcı rayonun Gəzora kəndində anadan olub. Məktəb bitirdikdən sonra hərbi xidmətə yola düşüb. Uşaqlıqdan hərb sahəsində xüsusi təyinatları olan sevgisi onun bu dəstəyə qoşulmasına səbəb olub. Qazimiz 2016-2017-ci ildə Beyləqan rayonunda en sayılı hərbi hissədə xidmət getmiş, 2017-ci ildə isə xüsusi təyinatlar qüvvələrinin kursuna yazılmışdır. Müddətdən artıq hərbi xidmət hərbi qulluqçusu kimi Cəlilabadda en sayılı hərbi hissədə xidmətə başlamış və müharibəyə qədər bir çox təlimləri uğurla başa vurmuşdur. Bilirsiniz ki, Vətən müharibəsində xüsusi təyinatlı qüvvələrinin mənsublarının göstərdikləri yürüyüşlər dillərdə dastandır. Hər birimiz onlarla fəxr edirik. Xüsusi təyinatlı qüvvələrinin mənsubu igid qardaşımız Əliyev Qismət də 2-ci Qarabağ müharibəsi başlayanda elə ilk gündən döyüşlərə qatılıb. Qazimiz sentyabrın 27-sindən başlayan döyüşlərdə ilk 4 gün Kəlbəcər, sonra isə Füzuli Cəbrayıl uğrunda gedən döyüşlərdə iştirak edib. Daha sonra dostları, yoldaşları ilə birlikdə Zəncan uğrunda gedən döyüşlərə qatılıb. Ağır döyüşlərdə döyüş yoldaşının, əskərinin, dostunun şəhid olması qazimizin və onun dəstəsinin ruhdan düşməsinə səbəb olmayıb. Əksinə onlar irəliləyərək şəhidlərimizin qisasını alırlar. Allahdan sizin şəhid dostlarınızın simasında bütün şəhidlərimizə rəhmət diləyirik. Qazimiz Qismət düşməni amansız zəmət edən igidlərimizdəndir. Düşmənin dəfələrlə postu qoyub qaçmasına şahid olub. Oktyabr 11-də davam edən zəngər döyüşlərində mənfur düşmənin onları püskəyə salması nəticəsində qazimiz snayperdən asılan 3 güllə yaralanıb. Allahda sizə əziz qazimiz şəfa diləyirik. Siz bizi fəxrimizsiniz. Əziz qazimiz Qismət, zəfər üçün sizə və sizin simanızda tüm qazilərimizə minnətdarız. Zəfər üçün çox sağ olun. Biz məktəbdə sizi özümüzə önə çağırırıq və hər zaman siz bizim üçün örnək olacaqsınız. Azad etdiyiniz torpaqları gələcəkdə qoruyacağımıza söz veririk. Sizinlə fəxr edirik. Xüsusi təyinatlı qüvvələrin mənsubları, gözə görünməz qəhrəmanlar. Bu gün biz varıqsa sizlərə borcluyuq. Sizlərin piyadosuna tanıma şərəfinə nail olduğunuz üçün çox xoşbəxtik. Qazimiz Qismət döyüşdə göstərdiyi şücaətə görə Ali Baş Komandan Cənab İlham Əliyev hissədən canlı ilə Vətən uğrunda Kəlbəcərin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilib. Zəngilan istiqamətində gedən döyüşlərdə yaralandım. Əziz qazımız, qarşıdan gələn Respublika günü münasibəti ilə sizi və sizin simanızı, bütün dəyərlici qazi və veteran qardaşlarımızın səmimi qəlbindən təbrik edir. Ən xoş arzularımız sizinlədir.